Salam Elnarə, hadisə ötən gün axşam saatlarında təxminən 23 radələrində qeydə alınıb və hadisə Xətai rayonu NZS qəsəbəsi Mingəçevir küçəsində baş verib və bir nəfər 18 yaşlı Nemət Həsənov dünyasını dəyişib. Mən hazırda Nemət Həsənovgilin evinin qarşısındayım. Kadrlardan da görürsünüz ki, onun dostları, tanışları hamısı bura gəliblər və biz onun dostları ilə həm söhbət olduq, bildirdilər ki, mübahisə hələ tərəflər arasında əvvəlcədən baş verib və dünən isə nəhayət bu mübahisəyə bıçaqlanma ilə son qoyulub. Daha doğrusu o 7 yaşlı Fərid Əhməd Orxan Hüseynovla mübahisə edib və Orxan Hüseynovla, yəni tərəfləri ayırmağa çalışan Nemət Həsənov və eləcə də digər şəxs də bıçaqlanıblar və Nemət Həsənov və digər iki nəfər dərhal xəstəxanaya çatdırılıb. Həkimlərin səyinə baxmayaraq Nemət Həsənovun həyatını xilas etmək mümkün olmayıb. O elə xəstəxanada da dünyasını dəyişib. Digər iki nəfər isə müalicəsi xəstəxanada davam etdirilir. Hadisənin dəqiq səbəbləri hələ ki bəlli deyil. Dəqiq səbəblər polis və prokurorluq orqanları tərəfindən araşdırılır. Hazırda hadisəni törədən şəxs 17 yaşlı həmin şəxs Fərid saxlanılıb və Xətai rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Hadisənin dəqiq təfərrüatları isə aparılan araşdırmaların nəticələrindən sonra bəlli olacaq. Onu da deyim ki, qətlə yetirilən Nemət Həsənov bu il ali məktəbə qəbul olub. O, Azərbaycan Neft Akademiyasının 1-ci kurs tələbəsi olub və qətlə yetirilən günü isə onun ad günü olub. Bu barədə isə bizim süjetimiz olacaq və tamaşaçılar hadisənin dəqiq təfərrüatları barədə məlumatı xəbərimiz varın. Növbəti buraxılışlarında izləyə bilərlər. Odur ki, xəbəri bizdən xəbər alın, kanalı dəyişməyin. Məndən hələlik bu qədər, Elnarə.